qıra namus alçalıcı sözlərlə, yanında olan əlavə qoçlarla alçaldılıb. 2 gün koma vəziyyətində qalıblar ki, yəni heç arada görünməyən, heç bir insanlığa sığmayan beləsinə bir hərəkətlərlə pulumuzu da ala bilmirik bugünkü gün. İmişli rayonun icra başçısında qəbulunda olmuşuq. İmişli rayon Xubiyarlı kəndində fəaliyyət göstərən qum çınqıl karyerində işləyən 17 sürücü, karyerin sahibi İmişli rayon Sarıxanlı kənd sakini Fəyyaz Xankişiyev və oğlanlarından şikayətçidirlər. Onlar iddia edirlər ki, karyer sahibi onlara çatacaq 50 min manatı mənimsəyib və bu pulu ödəməkdən müxtəlif bəhanələrlə boyun qaçırır. Sürücülər haqlarının bərpa olunması üçün aidiyyatı qurumlara müraciət ünvanlayıblar. Pullarının mənimsənildiyini deyən sürücülər bildirib ki, əgər onların pulları ödənməsə, aksiyalar həyata keçirəcəklər. Onların sözlərinə görə ya kamazları ilə yolu bağlayacaq, ya da Prezident Administrasiyasının qarşısında dinc aksiya keçirəcəklər. Şağman sürücüyəm, yəni kollektivdən bir kəhə İmişli rayonunda yerləşən qum çınqıl karyeri Xankişiyev Fəyyaz müəllimə məxsus olan karyerdən mal daşımışıq. Yəni noyabr-dekabr ayları işin olmadığı vaxtda məcburiyyət qarşısına qalıb nisiyə ayın axırı hesablaşarıq adı ilə mal daşımışıq. 50 min manat pulumuz qalıb. Yəni burada Hacı Qabul sakində var, İmişli sakində var, Qax rayonundan da var. Uşaqlarla toplaşıb yük daşımışıq, yükümüzün pulunu ala bilmirik, yükümüzün pulu 4 aydır sabah, indi də başqa-başqa bəhanələrlə təzyiqə məruz qalırıq, pulumuzu istədiyimiz halda başqa-başqa təzyiqlərlə üz-üzə qalırıq. Həmən gündən də etibarən postlarda maşınımız saxlanılır, günü büyünləsi Xəzər rayonunda maşınımız saxlanılır, cinayət axtarış bölməsinin əməkdaşları tərəfindən nədir, cinayət, qrajdanski paltar, qrajdanski maşın, özün təqdim edib, maşını saxladıb qeyri-qanuni olaraq onlara aidiyyəti olmayan sənədlər silər, maşını daşınmasız kağız ver, nə ver. Özümüz pulumuzu istəyirdə söhüşlə, kişiliyə yaraşmayan təqranamlı sözlərlə üz-üzə qalırıq, hədə-qorxu ilə üz-üzə qalırıq. İşgüzar görüş adı ilə çağırılıb ora 2 dənə sürücümüz, hani, Fikrət Vasfana, Vasif, yəni Şamxalın mənim şahidçiliyimlə, təqqirə namiz alçalıcı sözlərlə, yanında olan əlavə qoçlarla alçaldılıb. 2 gün koma vəziyyətində qalıblar ki, yəni heç arada görünməyən, heç bir insanlığa sığmayan beləsinə bir hərəkətlərlə pulumuzu da ala bilmirik bugünkü gün. 23 ayının icra başçısında qəbulunda olmuşuq. Oradan yönəldiblər, 2 dəfə də yazılı sürətdə məktubumuz var, telegramımız var. Rayon prokurorluğunda, rayon prokurorluğunda qərarın gözləyir, rayon prokurorluğunda kollektivlə bir şey qəbulunda olmuşuq. Prokurorun biz çıxardacağı qərarı, ədalətli qərarı gözləyənə kimi başqa-başqa tərəflərdən başqa-başqa zərbələr alırıq. Postada maşınımız saxlanılır, İmini Qaradağ postunda maşınımız saxlanılır, həmən hadisənin zəng olunub hədə qorxular gəlinir, evimizdə otura bilmirik, zapçasda borcumuz, zapravkaya borcumuz. Yəni yaşaya bilmirik, çətin vəziyyətdəyik. Biz bu ölkədən, bu aidiyyəti qurumlardan, rəhbər şəxslərdən xahiş edirik, yalvarırıq ki, bizə kömək eləsinlər. Biz ölkəmizi sevən, vətənimizi sevən, vətənə bağlı, yəni bugünkü gündə ölkə rəhbərimizin apardığı uğurlu siyasəti dəstəkləyən bir adamlarıq. Biz bu torpağın, yəni şəhidimiz də var, veteranımız da var, itkinimiz də var. Sabah lazım olsa hər birimiz canımızdan, qanımızdan da keçməyə hazırıq bu torpağın yolunda. Biz nə istəyirik ki, tonu 7 manata, 6 manata qum aparmışıq, daşıdığımız qumun pulunu istəyirik. Biz fəhli adamıq, biz başqa heç bir şikayətimiz yox, başqa ölkəmizdən şikayətimiz yox, yaşayışımızdan şikayətimiz yox. Çox şükür Allaha, hər şey qaydasında, yəni zəhmət adamıyıq, əlimizin zəhməti ilə başqa bizim heç bir işləyimiz. Bir dənə yalvarıb onu aidiyyəti qurumlardan istəyir ki, bizə kömək eləsinlər. 50 min manat bizim üçün əl çatmaz, onu ancaq orada-burada rəqəm kimi görmüşük, 50 mini bir, üst-üstə bir yerdə görməyən adamlarım. Yəni bizim ona bugünkü gün böyük ehtiyaclığımız var. Xahiş edirik, yalvarırıq ki, bizə bu, yəni 20 nəfər adam hər birində tabiçiliyindən 5 nəfər ailə üzvü, 100 nəfər adamı, yəni bu cür yoxsulluq içində ac, sus qoymaq düzdür, bu insanlığa yaraşan şeydir. Fakt onun ona ehtiyaclığı yoxdur, çox normal, çox zəngin yaşayan adamdır.